Salam değerli izleyiciler. Videonu beğenip kanala abone olun ki videodan daha çok insan məlumatlansın. Önceden teşekkürler. Qarabağdakı separatçı terrorçu qurumun Qondarma Təhlükəsizlik Xidmətinin keçmiş direktoru General Kamo Hacanyana karşı dövlətə əmlak ziyanı vurmaq ittihamı ilə cinayet işi başlanıb. Moderator az haber verir ki, ermeni mediasının yaydığı məlumata görə bu barədə separatçı rejimin qanunsuz prokurorluğu məlumat yayıb. Cinayet işi Hitkan saytının Kamo Hacanyana yeniden artsaq hökumətində yer vermək istəyirlər başlıqlı məqaləsində onun fəaliyyətinin epizodlarından birini təsvir edən məlumat əsasında açılıb. Məqalədə deyilir ki, Hadrut şəhərində 44 günlük müharibədən əvvəl Kamo Hacanyanın ailəsinə məxsus Ak restoranı fəaliyyət göstərirdi. Restoranda onun yaxın dostu Aşot Amircanyan işləyib. O, Kamo Hacanyanın vəzifədə olduğu bütün dövr ərzində qeydiyyatda olub və müxtəlif dövlət orqanlarından maaş alıb əvvəlcə Qondarma Müdafiə Ordusundan, sonra isə Ağacanyanın Görüz Korpusuna komandanlıq etdiyi zaman Ermənistan Müdafiə Nazirliyindən, daha sonra isə Xankəndindəki Qondarma Polisdən. Xatırladaq ki, bu günlərdə Xankəndindəki siyasi dairələr iddia edib ki, 2020-ci il mayın 29-unda Azərbaycan torpağındakı separatçı terrorçu rejimin Qondarma Milli Təhlükəsizlik Xidmətinin qanunsuz direktoru vəzifəsinə təyin edilən və iki Qarabağ müharibəsindən sonra bu vəzifəsindən azad edilən General Kamo Hacanyan yenidən Xankəndində güc strukturlarından birinə rəhbər təyin oluna bilər. Söhbət Qondarma Polis Rəisi və Milli Təhlükəsizlik Xidmətinin direktoru vəzifələrindən gedir. Onu da xatırladaq ki, moderator az hələ 44 günlük müharibədən öncə Qarabağdakı separatçı, rejimin polis rəisi olan General Kamo Hacanyanın atasının Azərbaycanlı olması haqda geniş araşdırma vermişdi. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.